لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Zeynep ele ucadan ağladı. Heç aşura günü qoymaydı balalar ucadan ağlaya. Amma bəxti gördü rüqəyə yıxıldı yerə. Özü buyurdu ay xərabə dəyləşən xanımlar. Hamız başa çubub qardaşıma baş açan öldü. Hamı ucadan ağlasın. Qardaşımı ucadan oxşayan ölüb. Birdən ucadan səslədi Allah balam öldü. Kulsumə dedi gəl bacı vallah balam öldü. Üzün qoydu rüqəyyənin çövərən üzünə. Kim olar Zeynəb kimin oxşama deyib ağlaya. O qədər israr elədi, o qədər ağladı. Zalimlər qəssalə gətirdilər xarabiyə. Ya İmam-ı Zaman. Qəssalə bir baxdı rüqəyyənin o yol-yol gövərən bədəninə. Çəkildi kənara, üzün qoydu xarabədə duvara. Qəssalə niyə balama quslu verməyəsən? Dedi xanım məni bağışla. Mən çox cənazə görmüşəm, mən belə bir cənazə görməmişəm. Üç yaşı yola, qoluna baxıyam, qolu gövərib. Üzünə baxıyam, üzü gövərib. Deyim ya, yox, taqat elərsə. Qulaqlarına baxıyam, qulaqları paradır. Yaradır, yaradır. Xanım, bunun ayaqlarına nə gəlib? Xanım, bunun ayaqlarına nə gəlib? Ondan xanımın dərdi təzədən təzələndi. Dedi, gəssalə su tök, gəssalə su tök, şəbnəm otursun gülün üstə. Gəssalə su tök, şəbnəm otursun külün üstə. Ahistə su tök, ahistə əlin çək, acıləm bülbülün üstə. Sən biləsən balam niyə bu tezdiqə ölüb, qoy deyim. Nazlı balamın ölməyinin illəti var. Taqat edərsən deyə. Hər kəs yetişərdi, ona bir gəm çıvırardı. Nə qədər dedim balamı vurmay, uy, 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 uy. Balamı vurmay, uy, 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 uy. Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər. Özümün də halım əvəz olubdur, Allah şahiddir. Yoxsa dünənləri bu rozəni yox edirmiş, bu cür halım yox idi. Acaba təşvi var idi. Amma bugün özümün də halım əvəz olubdu. Halım mən qəlib olubdu. Nə olar, səni yandırıyam Seyyid Şühədayə. O iltiması du eləyənləri yadından çıxatma. Onlar kətdən məhcidə gələ bilməklərə. Onları da du eylə. Əgər ölən uşaq tayfası olsa, əgər ölən uşaq olsa, o qəssalə, o yuci hələ-hələ cürət eləməz onu kəfən eləyə. Əgər şəfən eləsə cürət eləməz şəfənin bəndim bağlıya. Niyə? Çün biləy nənəsi gələcək. O qərəm əcərə bühtür kəfəni olmadı ki. Rüqəyyəni bühtürər qərəm əcərinə. Özünün qərəm əcərinə. Elə ki qərəm əcərə bühtür rüqəyyəni istədi baş bəndim bağlıya. Gördü Zeynəb elə yana yana ağlı. Xanım, xanım rüqəyyə ilə bir daha elə. O məcəri çəkdi kənara. La ilahe illallah.
Bu birisi nənələr görərsən, Allah şüsusə, məsələn, əgər uşağı dünyadan gitsə, uşağının üzündən öpər, fəorən əlindən yapışırlar, dur ayağa. Allah sənə səbri versin. Amma Zeynəb nədir? Zeynəb üzündən öpdü, qutardı. Yox, valla. Zeynəb də vida etdi qiyamət qonağına. Deyim ya, yox. Səhdi zətikanları öpeydi ayağına. Üzün qoydur gəyənin balaca ayaqlarına. Lay lay vala lay lay Oxşa, oxşa, oxşa gedən inşallah duanın sorağına, oxşa. Yara, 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 yara.